Salam, Xəbərimi YouTube kanalının daimi izləyiciləri. Hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xalq artisti Murad Dadaşovun evində xeyir iş olacaq. Sferaz Axşamaza istinadla xəbər verir ki, Xəzər Media Mərkəzinin baş direktoru oğlu Kamala toy edəcək. Məclis dekabrda şəhər restoranlarından birində keçiriləcək. Toya tanınmış simalar, mədəniyyət nümayəndələri dəvət olunub. Qeyd edək ki, Aytən adlı xanımla ailəli olan Murad Dadaşovun Kamal, əməkdar artist Coşqun Rəhimovun işlətdiyi telefon nömrəsinin qiyməti təəccübləndirib. Sferas xəbər verir ki, aktyor efirdən kənar proqramında qonaq olan zaman aparıcı telefon nömrəniz xüsusi bir rəqəmlərdən ibarətdir və Azərbaycanda satılmır. Satılanda isə fantastik qiymətdir. Hazırda qiyməti 25-30 min manatdır. Maşın nömrəniz xüsusidir sözlərini deyib. Bunu təsdiqləyən Coşqun Rəhimov, bunlar hədiyyə və təsadüfdür. Buna köklənməmişəm. Hobbi sonradan xəstəliyə çevrilir. Olmayanda insan başlayır aqressiv olmağa. Hansısa yaş dövrünə kimi hobbim olub sözlərini əlavə edib.